hamsinin xarici varlıqlar tamam vücudu ilə öz səbəbindən məlumat verirsə bu kəlamdır. Baxsan dünyaya, vücudundan baxsan ki bu mümküncündə səbəbsiz olsun. Nəticətdə bu, bunun səbəbi olmalıdı. Bu ateistlər e, yəni yaradan yoxdur. Onda belə çıxıb, də məsəlincə nə bilim götürüb qaza. Bir az ət at, bir az da düyü at, bir az soğan at, bir az nə bilim, e, məsələn, nə bilim kələm at, qapağını qoyub qarışdır, olsun kəmd olması. Belə olur ki, bunu hamısı eləyənlər var da, hər hansı bir yeməy indi mənim zehrimə o gəldi, məsələn. Yəni bunu eləyən var da, deyir nə ki, bu tamam olan dünyadakı yəni ki, vücudlar var, varlıqlar var, məxluqat var, hamısı Allahın kəlamıdır. Nə məndə kəlamdır, demə kimi. Allah təvhidə ol o da olur. Mə o məndədir. Dünyə və orada olanlar Allahın kəlamını göstərir. Onlara Allahın kəlmə kəsməy. Misal olum qanı qalmasın da. Bir evə gedəsən. Ev yəni danışmış. Salam eləncəsi oturursan. Bax sanki evdə, evdə çox gözəl velapart nədir, pariyatka da. Səliqə səhman var, səliqə Zövq, məsələn, mətbəx belə düzəldiyi. Getmirüs söhbət bahalı, pullu mallardan, amma yox. Adam va kasıd amma hamsını zövqlə. Məsələn, divarın kristalının şkafon, televizorun yerləşirilməsidir. Məsəl o harda olacaq, bu harda olacaq. Nə almır o? Ev sahibinin zəqlə səhmanlı olması. Ev sahibinin çox zövqlü olması. Məsəl mətbəxinin belə divar nədir bu? Aboyun fərqli edib zalda ev tikib sağ olduğuna qismət, o mənalara qismət olsun. Allah şərlar həmişə xeyir qismət eləsin evlərdə. Görsəm elə maraqlı gözəl ki, qaşay adamı xoş gəlir. Mebelə ucuzdur, amma səliqəli edir. Məsələn, divanın üstünü elə örtüklə örtü örtüb ki, ürəy açan rəngidir. İnsanı boğmur və s. Nə alırsan, nə alırsan onlardan. Ev sahibinin səliqəli olması, zövqlü olması tamışət olmazsə vəsar vəsarə. Misal da qarın qalmasın deyə dedim ha. Misalla səhf yoxdur qarın əsasən dedim. Mümkün 100% yüz bu mövzumuza uyğun deyil bu. Misal vurdum qarın qalmasın. Ki yana, insan danışmadan da nəyi sanıyırsan? Allah danışmadan da hər şey eləyib. Bir də nə yaratmaq istəyi vəsaləm. Yaratmaq istəyirəm. O ol, orada yoxdur faizdə falan. Biz anlayaq deyə Allah deyir ki, Allah bir şey istəsə, olduya olur. Biz anlayaq deyə Allahın istəyi hələ olmaq deməkdir. Biz anlayaq deyə Allah deyir ki, görürəm, eşidirəm. Allahın faq gözü qulağı yoxdur. Eşitmək üçün qulaq, görmək üçün göz ehtiyacı var. Biz anlayaq deyələ deyir. Kəlam və demək sözünün qisimləri var. Qaul, yəni demək, kəlam yandıışıq. Bunun qisimləri var, növləri var. Biri var təkvinini, biri var qədi təkvinini. Təkvin nədir? Yaradılış. Fəizin özü, yəni Allahın e, hər hansı bir hərəkətin özü Allahın sözlə kəlamıdır. Ya yəni, hər hansı biz bura proses görürüksə, ya yəni, məsələn, göy gürlədəsa, lutdan yağış yağdırsa, nə oldu? Bu fel, bu iş, məbura kəlam var. Allahın e, istəyi, əmri olmasa yağmaz. Fel sözü bildirir. Kunla işlənəndir. Ya kun, kurnadı, yəni ol. Ol bu, əmri ilə işlənən. Yağsa vəra kun feya kun. Və o ə e, ol əmri ilə işlənən, yəni Allahın iradəsi ilə olanlardır. Qaul və kəlam, yəni danışmaq və demək mənasında. Onun olması üçün vasitə deyil. Yəni Allah de, e, ol, deməsi olmayacaq o. Bu vasitə deyil ki, bizim dilimizdə bu vasitədir. Biz anlayaq deyə. Məsələn məsələn kəbində Allah bütün kim ki subadir və arzustadıdır, o laqsmət eləsin. Görsən kəbində tərəfdə neyəsi oşurlar? Hə, yox. Neyəsi oşurlar? O cənab bildisindir o. Həmen fərsə demişəm. Bəzən bizə deyirlər, "Ər i razıdır, bir də boşa da." Demək ki, boşamuram. Mən namaz məscidə çox nəzakətlə oruç tuturam, siz mən qəbul eləmirsiniz. Mən dindaram, xaç xanam, haza ağıyam. Siz ruhani sizni qəbul eləmirsiniz. Dön bu nəyilmisən kimisən? Namazğın salıq qəbul eləsən. Bu Allahə aiddir. Bəs insan baxımından necə? Bəlkə hələ hə, tam hə, hə, fırlat insansansa, tam fərqli insansansa mümkün deyil, mümkündürlər. Bəlkə əri bundan xəbər yoxdur ki, mən bu yaşmağa qədər müşahidələrim, təcrübəm bunu göstərib, tap Yaxın dostlara eşitdiklərim, özün də şad uduqlarım, 90% yandarıçı qadınlarım ev boşanma məsələsində. Əgər yazıq xəbəri yoxdur, işdədir, nə boşanma. Bula hamısı ayrı mövzulardır, bu onunla əlaqəsi yoxdur. Ya tərəfin bir sözü olsun da burada boşanmayla və evlənmə. Nə ona soruşursdur? E, çünki burada vasitə maldır. İnsanlara vasitə var. Bir nə üçün deyir? Danışıq vasəsində bu. Yol olması danışmaq üçün deyil. Düzdür? Amma Allaha bu şey ehtiyac yoxdur. Allahın istəyəsidir. Allahın hər hansı bir işi etməsində, xəلق etməsi, yaratmasında, ol əmrə ehtiyac yoxdur. Bə nə yazılı Quranda? Biz alnəyə deyə. Bəlkə Allahın fəilidir. Allahın işidir bu. Allahın işi demək olar istəy var. 347, yəni 3-cü sizə Alimranda da 47-ci ayə. Kəf 109-da. Dediyim məsəllə buna aiddir. Kiminsə baxa bilər ki, Allahın ordan istəyib olub başdı. Kələmət Rəbbi, Allahın kələmələri, yəni məxluqat Rəbbi, Allahın məxluqatı. Kələmət yəni ki məxluqat. Kəlam və danışığın ikinci növü qeyd-i təkvinidir. Yəni yaradılış bir var yaradılış və yaradış olmayan bir şey. Nə də o daxili istəklərin aşşarı. Yəni bir vaciyə göl, günəş, dağ bunlar təkillin yaradılışlar. Demək ki, qeyd təkvilini nə də o daxili istəklərin aşşarı və anlatması. Bəzən işarə, bəzən ləfs, bəzən başqa vasitələrlə. Bizim daxili istəklərimiz var. Onu bildirmək üçün işarə ehtiyacımız var işarə edə biləy. Ya bu, eee, işarəna olacaq daxili istəyimizi bildirmək üçün, ya işarə edəcək. Məsələn, mən, yəni su ver, çay ver. Ya məsələn, sən bir göstər, məsələn, qarnım keç azmışam və s. də. Ya məsələn, belə yatmaq istəyirəm. İstəyin, daxili istəyin əməllənm göstərir işarə ilə. Yəni ki, dillə, ləfizlə, ləfiz yəni kəlmə